İki həftəlik fasilədən sonra Azərbaycan Premier Liqası öz axarı ilə davam edir. Ötən həftə liqanın 8-ci turunun oyunları keçirilib. Turnirin lideri Qarabağ Qəbələdə xal itirib. Onun ən yaxın izləyici Neftçi isə Zirəni 3 savabsız topla məğlub edib. Azərbaycan çempionatında 22 xalla Qarabağ liderliyidir. Onu 8 xal fərqlə Neftçi, 10 xal fərqlə Keçdə izləyir.